Qubadlı rayonu ərazisində Dövlət Sərhəd Xidmətinin Hərbi Xəstəxanası və Mühəndis İstehkam Mərkəzi fəaliyyətə başlayıb. 4 mərtəbəli 70 çarpayı fonduna malik olan hərbi xəstəxanada hərbi qulluqçulara yüksək ixtisaslı tibbi yardımın göstərilməsi üçün bütün şərait yaradılıb. Xəstəxanada əməliyyat, ultrasəs müayinəsi və ekokardiografiya, stomatoloji, manipulyasiya otaqları, somatik və infeksion palatalar var. Bununla yanaşı, inzibati otaqlar, əczaxana, depo, yeməkxana, mətbəx, ərzaq və əşya anbarları mövcuddur. Bölmələr tip heyəti ilə tam komplektləşdirilmiş zəruri avadanlıq və cihazlarla təchiz olunublar. Dövlət Sərhəd Xidmətinin Hərbi Xəstəxanasında ilk dəfə olaraq işğaldan azad olunan ərazilərdə Sərhəd Xidmətinin hərbi qulluqçularına koronavirus infeksiyası əleyhinə peyvənd vurulub. İlk gündə 100 sərhədçinin peyvənd olduğu bildirilir. Bugünə dək isə Dövlət Sərhəd Xidmətinin 2000 sərhədçisi peyvənd olunub. Dövlət Sərhəd Xidmətinin yeni fəaliyyətə başlayan Mühəndis İstehkam Mərkəzinin inzibati binası və təchizat anbarı, mina və partlamamış hərbi sursatların aşkar edilməsi üzrə mövcud texniki vasitələr, xüsusi geyimlər də bugün nümayiş etdirilib. Qeyd edək ki, Ermənistan Silahlı Qüvvələrinin Dövlət Sərhəd Xətti boyu minaladığı ərazilərdən sərhədçi istehkamçılar indiyədək 340 ədəd tank əleyhinə və 825 ədəd piyada əleyhinə mina çox sayılı partlamamış sursatlar aşkarlayaraq zərərsizləşdirib. Mərkəzin hərbi qulluqçuları tərəfindən sərhəd boyu ərazilərdə şəxsi heyətin və hərbi nəqliyyat vasitələrinin hərəkəti üçün yolların salınması istiqamətində işlər görülür.